Azərbaycan Respublikasının Dövlət Dil Komissiyası yanında monitoring mərkəzində dilçi alimlər, peşəkar jurnalistlər, səlis nitqi olan mədəniyyət və incəsənət xadimləri, fərdi inkişaf mütəxəssisləri ilə görüş keçirildi. Görüşdə Azərbaycan Milli Elmlər Akademiyasının Əlyazmalar İnstitutunun baş elmi işçisi Professor Tərlan Quliyev, Real Təhlil İnformasiya Mərkəzinin baş direktoru əməkdar jurnalist Mirşahin Ağayev, peşəkar telaparıcılar, əməkdar artist Rafiq Həşimov, Lalə Azərtaş, Nailə İslamzadə, mətbuat xidməti idarələrinin rəhbərləri, sayt rəhbərləri, incəsənət xadimləri və digər tanınmış şəxslər iştirak etdilər. Görüş zamanı müxtəlif sahələrdə ana dilinin saflığının qorunması məqsədi ilə təşkil olunacaq təlimlər və birgə əməkdaşlıq məsələləri müzakirə edildi. Bədii qiraətçi Azərbaycanın əməkdar artisti Azad Şükürov bildirdi ki, bugün istər televiziya olsun, istərsə də radio və ya digər bu yönümlü sahələrdə kifayət qədər danışıq qüsurlar var. Və bu danışıq qüsurlarının aradan qaldırılması üçün elm adamları ilə təcrübə adamları birləşməlidirlər. Yəni, televiziya aparıcılarla, diktorlarla, aktyorlarla birlikdə Azərbaycan dilinin mütəxəssisləri, dil mütəxəssisləri, dil elminin mütəxəssisləri birləşib bu işi aradan qaldırmalıyıq. Bunu başqası gəlib bizim üçün eləməyəcək. Bunu biz eləməliyik. Əməkdar artist Rafiq Həşimov isə bildirdi ki, insanlar radio və ya televiziyada eşitdiklərini etalon hesab edirlər. Buna görə də bu sahənin adamları daha diqqətli olmalıdır. Eyni zamanda ana dilinin saflığının qorunması istiqamətində işlər erkən yaşlardan başlanmalıdır. O qədər kökdən başlamalıyıq, hətta bağçalardan başlamalıyıq. Başlamalıyıq bağçalardan uşaqların nitqi üzərində işləməyə. Azərbaycan dilinin, gözəl Azərbaycan dilini onlara öyrədərək tətbiq eləməyə. Başlamalıyıq orta məktəbin ilk siniflərindən, ibtidai siniflərdən. Həyat göstərir ki, mən uzun illər nitq mədəniyyətinə məşğul olandan kimi bu qənaətə gəlmişəm ki, həqiqətən də bir çox problemlər sonra, artıq orta məktəbdən sonra, ali məktəbdən sonra yaranan o göstəricilər bizə təqdim olunan, belə deyək, belə demək olarsa, insan materialı, yəni peşəkar materiallar, bir çox hallarda görürsən ki, problemlər dərindədir. Yəni, uşaqlıqda gizlənir, bağçada, bəli, orta məktəbdə, evlərdə. Monitoring mərkəzinin direktoru Professor Sevinç Əliyevanın verdiyi məlumata görə monitoring mərkəzinin ana dilinin saflığının qorunması istiqamətindəki tədbirlər planına 40-dan artıq məsələ daxil edilib. Qeyd etməliyəm ki, keçən dövr ərzində artıq biz 60-dan artıq sayt üzərində monitoringimizi aparmışıq. Nəticələri əsasən deyə bilərəm ki, 5000-dən artıq dil faktı aşkarlanıb. Yaxın vaxtlarda çox geniş həcmdə hesabatla ictimaiyyətə açıqlamalarımızı verəcəyik. Bunu da demək istəyirəm ki, təəssüflə demək istəyirəm ki, problemlər çoxdur. Hətta bugün biz artıq orfoqrafik normadan çox leksik normanın və dilin ən sabit quruluşu olan sintaktik quruluşun belə deyim, təəssüf hissilə qeyd etməliyəm ki, pozulmasının şahidi oluruq. Qeyd edək ki, Dövlət Dil Komissiyası yanında monitoring mərkəzinin yaxın zamanda regional nümayəndəliklərinin açılışı da nəzərdə tutulub.